Bugün Şıvalandayam. Şıvalanda Hacı Mövlan bağlarındayam. Sizin üçün xudmani, qəşəng bir bağ tapmışam. Ən vacib, ən önəmlisi keyfiyyətli bir bağ tapmışam. 4 sotun içində yeni inşa olunmuş 145 kvadrat, qiyməti 255 min manat start deyirəm. İndi gəlin ətraflı bir baxaq. Kifayət qədər maşın saxlaya biləcəyiniz bir yeri var. Bayır tərəfdə istənilən qədər maşın saxlayarsınız. Tipik bir məhəllədir. Məncə qəşəng. 5 metr uzunluq enində, 6 metr uzunluğunda, 1,60 dərinliyində hovuzu var. Hovuzun yanında duşu, sol tərəfi göstər zəhmət olmasa. Söhbətgahını istəsəz əgər, bax bu dayandığım söhbətgahı əgər istəsəz, isti döşəməlidir. Cam balkonla bağlayıb, qış aylarında da rahatlıqla istifadə edə bilərsiniz. Hovuz da isitməli hovuzdur. Sadəcə olaraq yüngül işləri qalıb. Bir dənə burada mətbəx mebeli yığdıracaqsınız. Bir də ki, kombi, hazır. Hovuzunuz da isti, söhbətgahınız da isti. Qış aylarında oturun, əzizlərinizlə yeyin için. Allah olmayanlara nəsib eləsin. Allah arzusunda olanlara nəsib eləsin. Bunu səmimi qəlbdən deyirəm hər zaman, hər videomda. Ya Allah. Gəldi evin arxa tərəfinə. Evin arxa tərəfində bir dənə əl üz yumağa yeri qoyulub. Burada kombisi, duşu tam yekunlaşmayıb. Evin kombisi buradadır. Söhbətgahın kombisi söhbətgahdadır. Ev heç bir tərəfdən birləşməyib divara. Hər tərəfdən açıqdır. Qəşəng, çox sakit bir məhəllədir. Hal-hazırda buradayıq. Havası da, Hacı Mövlanı bilənlər bilir Şıvalanı. Havası da möhtəşəmdir. Gəl daxil olaq evə. Maşallah, maşallah. Bir dənə maşallah gözləyirəm sizlərdən. Kommentariyalarda geniş bir koridor, ürək açan, tavanın hündürlüyü 3,50. Keçirik mətbəxə. 30 kvadratlıq geniş bir mətbəx, mükəmməl. Buradan keçdik, 38 kvadratlıq bir zal, zaldan hovuz görüntüsü. Bütün kommunal xətləri çəkilib, qazı, suyu, işığı, hamısı hazırdır. Buradan sanitar qovşağı, ümumi bir dənə sanitar qovşağı, kameramızdan arada bir anlaşa bilmirik. Qərar verək, burada patron kimdir? Sən yoxsa mən? 17 kvadratlıq yataq otağı, ikinci yataq otağı 19 kvadratlıq.